Şəhid Abdullayev Elnur Təvəkküloğlu 1986-cı ildə Mülayın 10-da Sumqayıt şəhərində dünyaya göz açıb. 2011-ci ildə tank mexanik sürücülük kursunu bitirib və müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi ordu sıralarına xidməti vəzifəsini yerinə yetirməyə başlayıb. Vətən müharibəsi başladığı gündən etibarən isə Füzuli və Xocavənd rayonları istiqamətlərində döyüşüb. Döyüşlər zamanı düşmənin 9 tankını qənimət olaraq ələ keçirib. Döyüşlərin birində idarə etdiyi tankın vurulmasından son anda xilas olsa da, Oktyabr ayının 27-sində Xocavənd istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Sumqayıt şəhidlər xiyabanında dəfn edilib. Azərbaycan Respublikası Silahlı Qüvvələrin 95 illiyi, Azərbaycan ordusunun 100 illiyi ilə əlaqədar Azərbaycan Respublikasının yubiley medalları qüsursuz xidmətinə görə 3-cü dərəcəli medal və şəxsi fərmanlarla təltif olunub. Şəhidlik zirvəsinə ucaldıqdan sonra Füzulinin azad olunmasına görə Vətən Uğrunda medalları ilə təltif olunub. Ailəli idi, 2 qız övladı qaldı bu dünyada. Allah şəhid.